Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birini salamlayıram. Çox qısa edəcəm. Bugün bir çox araşdırmalar elədim. Ümumiyyətlə, ingilisində müxtəlif level'da olan filmlər haqqında paylaşımlar çox etmişəm. Amma bugün 20 film paylaşacağım. Beginner səviyyədən başlayaraq pre, inter və üstü upper və advanced səviyyəli filmlər olacaq. Hər level arasında 4-5 film düşür, təxminən 3-4 film düşür. İndi hal-hazırda onları görəcəksiniz. Bu 20 filmi əslində mən özüm toplamamışam. Nə real deyim. Çünki mən kimdənsə nəsə götürəndə ona istinad edərək bölüşürəm. Aşağıda da istinadımı bildirəcəm. Bir xarici videoda gördüm. Və həqiqətən də bəyəndim. Və bəzi əlavələr də özüm atmışam. Ümid edirəm ki, sizə bəyənəcəksiniz. Və hansı level-dasınız? Deyək ki, pre-level-dasınız. Orada olan pre-level-də olanları. Məsələn, komedi formatda, döyüş formatında olan videoları seçəcəksiniz onlardan birini. Kinolardan birini və başlayıb, necə deyərlər, çalışacaqsınız. Buyurun, indi isə filmləri ekranda görürsünüz.